Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sənətdən gedəcəyim oxu az xəbər verir ki, bu sözləri şorun verilişində müğənni Şəbnəm Tovuzlu bildirib. Yaşa dolub gözücü baxılmaqdansa zamanında şirin-şirin getmək vaxtında kənara çəkilmək daha yaxşıdır, o deyib. Tovuzlu gedəcəyi tarixi də açıqlayıb 4-5 ilə mən bu sənətdən gedəcəyim. İllərdir çalışıram, vuruşuram, istəyirəm ki, öz adımı brendləşdirim. Geyim mağazası açmağım 8 aya başa gəldi. Bu, mənim illərimin arzusu idi. Əldə edib özüm üçün yarattım. Qeyd edək ki, ifaçı bir neçə gün öncə məşhurları başına yıxaraq geyim mağazasının açılışına edib. Sözü gedən görüntüləri təqdim edirik.